İzleyiciler, bugün de sonda size doşan etinin pişirilmesinden, yani doşan etin kızartılmasını göstereceğim. Bugün vurduğumuz doşan etini necə kızardırıq, necə pişiririk, istəyirəm onu da size göstərək. Belə ki, doşan eti təmizləyəndən sonra belə bir şey alıb, dərisini soyduqdan sonra təmiz ətini çıxardırıq. Kəsib hissələri ayırırıq. Hissələri ayırırıq. Hissələri ayırdıqdan sonra bunu belə bir qab götürüb içində yağ tökürük ki, bu ət pişənə qədər yaxşılaşsın orada. Bunları kəsib xırda-xırda eləyib, hamısını yığırıq sarımsağın içinə. Doşan ətinin çox vaxtı kebab edirlər. Doğrudan bunu da şey, kebabda da qəşəng ət olur. Biz isə bugün bunun qızartmasını göstərəcəyik. Doşanın ətini bu şəkilə salıb, doğrayırıq, qabın içinə yığırıq və sonra 1-2 diş balaca sarımsaq qırıb açar içinə, pis olmazdı ki, dada ləzzət verərdi. Və pişib axıra yaxın, pişən qutarana yaxın bir dənə soğan buna vursaq, yəni soğan da tam qızarmasın, belə alaçı yıfasın olsun, onda daha da yaxşı olar, doşanımızın əti qəşəng dadar. Sarımsağı xırda-xırda dolğuyub tökürük üstünə. Duzluyuruq bunu. Duzladıqdan sonra bunu qəşəng qarışdırırıq. Ki duzlu sarımsağı qarışsın bir-birinə. Bunun içine yağ dökmüşük dibinə. Dediğimiz gibi yağı da tökürük. Pişene yaxın çox yox, böyle azmaz sarımsak vursaq daha da yaxşı, soğan vursaq üstüne daha da yaxşı olur. Bəzi yerlerde tomat vururlar, tomat axıra yaxın tomat ve soğan vururlar ki ət qızarmış şəkilə düşsün. Və bunu götürürük burada. Qoyuruq.
gazın üstüne. Gazın üstüne koyduktan sonra kapağını bağlayıp bunun pişmesini gözləyirik. Ve arada nəzarət edirik, karıştırırız ki alt hissələr çok pişib yanmasın. Ət müəyyən qədər pişdikdən sonra baxırıq ki, yəni onun öz suyu yığılır dibinə. Bu xaricdə bu ruslar, ingilislər, zatlar buna çaxır zat tökürlər. Ətə biz isə buna biraz nar soka əlavə eləyək ki, ətin gözəl dadı olsun. Nar soku döktükdən sonra biraz bunu qarışdıraq ki, tamamilə canlı keçir. Bunun suyu, dibində gördüyümüz suyu tamamilə qurumalıdır. Biraz ət pişdikdən sonra bunun qapağını açıq qoyuruq, ağzı açıq halda pişir ki, bunun içinin suyu buxarlansın, geçsin və yağa düşsün. Qızarmış şəkildə olsun. Hələlik bu üstünü bağlayaq. Biraz daha pişməsini gözləyək. Demək olar ki, ətimiz pişməyə üzrədir. Axıra yaxın bunun soğanını, göyərtisini vururuq və qapağını açıq saxlayırıq ki, qapaq açıq qalsın ki, dibində yığılan suyu tamamilə buxarlansın, geçsin və ət qızarmış halda qalsın. Bunun dibindəki suyu da ki, biz su tökməmişik buna, heç bir su yoxdur. Gördüyünüz kimi yağa tökmüşdük, yağın üstünə qoymuşduq ətləri. Bu ətin özündən çıxan sudur ki, qazanın dibinə yığılıb. Və belə gözləyirik bunun pişməyini, suyu buxarlansın və ət qızarmış halda qalsın. Bu da bizim ətimiz indi tamamilə hazırdır. Bizim bunu yemək olar. Tovşan ətinin pişirilməsi də beləliklə qurtardı. İnşallah sağ olun. Gələn görüşlərdə, yeni ovlarda görüşmək ümidilə sizdən ayrılır. Bütün o Azərbaycan ovçularına buradan salamlar.